Virginiya ştatının Arlington şəhərində yerləşən bu məktəbdə sinif uşaqları Scratch-dən istifadə edərək öz animasiyalarını düzəldirlər. Onlardan çoxu ingilis dilini ikinci dil kimi öyrənir. El Salvadordan olan Lidia Melgar. Biz bir çox lüğət sözlərinin istifadəsini öyrənirik. Kompüter elmi üzrə müəllim Jeff Elkner Scratch proqramını şagirdlərə ilk dəfə mart ayında təqdim edib. İlk olaraq mən istədim ki, proqramlaşdırmanı öyrətmək üçün Scratch-i təqdim edim. Bu orijinal fikridir. Bu zaman isə bizə aydın oldu ki, bu proqram dil öyrədilməsi üçün də əla vasitədir. Scratch proqramı Masaj Söz Texnologiya İnstitutunun media laboratoriyasında hazırlanıb. Yaradıcılar deyir ki, bu proqram gənc insanların dil qabiliyyətini inkişaf etdirməsi, yaradıcı düşünməsi və bir yerdə işləməsi nəzərdə tutulur. Bu proqram hamının asan istifadəsi üçün hesablanıb. Scratch bloklarının yaradılması sisteminə əsaslanıb. Həmin bloklar müxtəlif əməliyyatların birgə istifadəsini asanlaşdırır. Burada seçmək üçün 100-dən çox blokla yanaşı, vizual elementlər kitabxanası da var. Bu proqramı hər kəs veb səhifədən yükləyə bilər. Karen Brennan Scratch layihəsinin lideridir. Veb səhifəni hesablanda qrup nə olacağını bilmirdi. Görəsən kimsə istifadə edəcəkmi? Üstündən 1-2 həftə keçdi ki, bunun şahidi olduq. Bunu 9 yaşlı Alman bir qız yaradıb. O öz şəklini sistemə daxil edib, daha sonra öz şəklini çəkib və ara oyunu üçün öz səhifəsini yazır. İstifadəçilər arasında beynəlxalq əməkdaşlıq da var. Bu oyunu 2 müxtəlif ölkədən olan 13 və 15 yaşlı uşaqlar yaradıb. İki il ərzində 250 minlərdən çox insan veb-səhifədə qeydiyyatdan keçib və onlar da təxminən 400 min layihə yaradıblar. Vaşinqtondan Emil Quliyev, Amerikanın səsi.